Britaniyanın Salisbury şəhərində keçmiş Rusiyalı cəsus Sergey Skripalı zəhərləməkdə ittiham edilən iki Rusiyalıdan birinin həqiqi kimliyi məlum olub. Bellingcat tədqiqat saytı bildirib ki, bu şəxs əslində Rusiya polkovniki Anatol Çepikadır. Kəşfiyyat məsələlərini araşdıran Bellingcat bildirib ki, tədqiqat partnyoru Insider'la birlikdə Ruslan Bəşirov kimi tanınan şəxsin əslində Rusiya Baş Kəşfiyyat İdarəsinin polkovniki Anatoli Çepiga olduğu müəyyənləşdirilə bilib. Çepiganın vaxtı ilə Çeçenistanda xidmət etdiyi və Rusiyanın ən yüksək mükafatı olan Rusiya Federasiyasının qəhrəmanı medalı ilə təltif olunduğu bildirilir. Bu mükafatı Rusiya Prezidenti Vladimir Putin şəxsən təqdim edir. Bellingcat bildirir ki, Çepiganın şəxsiyyəti onu tanıyan mənbələr tərəfindən təsdiq olunur. Bellingcat araşdırma qrupu onu da qeyd edir ki, Başirov və Petrov çox şüman ki, bu şəxsin əsl adları yox, ləqəbləridir. Tədqiqat qrupu sentyabr 14-də bildirmişdi ki, araşdırdığı Rusiya sənədləri keçmiş casus Skripalı zəhərləməkdə ittiham olunan iki nəfərin 2019-cu ilə dək heç bir sənədlərdə qeydiyyatı olmadığını göstərir. Bu o deməkdir ki, Novichok şübhəliləri Ruslan Başirov və Aleksandr Petrov real şəxsiyyətlər kimi 2019-cu ilə dək mövcud olmayıblar. Lakin bu həm də o demək ola bilər ki, bu adamlar məxfi agent və ya hökumət əməliyyatçılarıdır. Tədqiqatçıların fikrincə bu onu göstərir ki, Başirov və Petrov adları Rusiya xüsusi xidmətlərinin iki əməkdaşına onların kimliyinin gizlədilməsi üçün verilib.